Ermənilər tərəfindən əsir götürülən Azərbaycan Silahlı Qüvvələrinin hərbi qolluqçusu Amin Musayev sağdı. Bu barədə Oxaza əsir düşən hərbiçimizin dayısı Sənan Sadıqov məlumat verib. Onun haqqında bildiyim tək şey onun sağ olmasıdır. Başqa məlumatım yoxdur deyə Sadıqov bildirib. Xatırladaq ki, erməni tərəfi döyüşdə yaralanan Musayevə ilk tibbi yardım göstərildiyini və sonra xəstəxanaya aparılmasını iddia edən video görüntülər yaymışdı. Azərbaycanlı hərbiçinin gələcək taleyindən isə heç nə məlum deyil. Ötən həftə müxbirimiz Beynəlxalq Qırmızı Xaç Komitəsinin Bakı ofisi ilə əlaqə saxlayıb. Lakin komitə hərbi əsirlər Amin Musayev və Bayram Kərimov haqqında hər hansı məlumat verməkdən imtina edərək bildiriblər ki, bu şəxslərlə əlaqədar bütün məlumatlar yalnız onların ailələrinə veriləcək. Lakin hərbi əsrin əmisi Sadıqov söyləyib ki, Qırmızı Xaç Komitəsi bu günə qədər ailəyə Musayev haqqında məlumat verməyib. Sadıqov deyib ki, hazırda o Qırmızı Xaç Komitəsinin Bakı ofisinin nümayəndəsi ilə görüşmək üçün Bərdəyə gedir. Qeyd edək ki, Musayev Axsafa rayon sakinidir. Ailənin tək övladıdır. Döyüşçünün atası bir neçə il əvvəl vəfat edib. Bu hadisələrin davamını diqqətdə saxlamağa davam edəcəyik. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.